Ay balam, seni sevdim, hasret çektim, könlümdeyim ben senin tek gözele, eşkimi tezele, Sənətkar Mehriban Sadıqova. senin tek gözele. Eğer benden ayrı gezip dolaşsam, Məryəm Əsgərova. beni öz eşkine bigane sansa, ot tutaray, alışaray, hem yanaray, Mir Fatma, Mir Baba qızım. alışaray, hem yarayım ben, onu da bilmerem, sensiz ben gülmerem, özüme gelmerem, bu ayrılığa göze bilmerem, onu da bilmerem, sensiz ben gülmerem, yaşayabilmerem, bu ayrılığa. Saləndən gəlmiş Murad İskəndərov. Murad İskəndərov əvəzinə Mehmet bəy. Buyurun. Çox üzr istəyirəm. Mehmet qardaşım əsgər atasıdır. Bayaq qeyd elədim, övladı hərbi xidmətdədir, 2 gündür. Anam vətən üçün böyütmüş məni. Borcumdur qoruyun doğma. Qəlbimdə yurd eşqi, vətən eşqini. Necə təsvir edim bir kəlmə sözlə. Mən yolumu gözlə. Mənəm bütün dünya, sevgi aləmin. Gülüm, qoy olmasın kədərin, qəmin. Geri dönənəcəm bəsindir. Hələlik şəklimi öpüb əzizlə. Mən əsgərə yolumu gözlə. Sağ gedib salamat gələrəm yenə. Dərd qəmin naminə, vətən naminə. Vurub çarpışaram al gözlə. Mən əsgərəm axı, yolumu gözlə. Kör qoyub düşməni çəndə, dumanda. İnşallah gələrik qısa zamanda. İnşallah ki, elə düşməni çəndə, dumanda kör qoyub. Məni gözləməsən, mən üzümə de, hansı üzlə. Mən əsgərəm axı, mən yolumu gözlə. Bütün qızlarımız əsgərlərimizin yolunu gözləsin. Çox təşəkkür edirəm. Bu əsgər atasını görüncə mən də çox şad oldum. Və öz oğlumun uşaqlıq xatirələrini, onun əsgərlik xatirələrini gözümün önünə gəldi. Və bu atanı təbrik edirəm. Əsgər atası olmaq adı ilə, şərəfi ilə. Mən də bir vaxt... Nə oldu? Biraz musiqi bıraxdı oradan. Mən yazmışdım ki, bütün cəbhədə vuruşan, o ön xəttə olan bütün oğulların adını
öz oğlum tərəfinə bir bəli, bir şeir yazmışdım. Bütün əskərlərin adından yazmışdım ki, salam yuxusu qaçan, səngərdə duran balam. Mənim də yuxum qaçıb, arzum, dayağım, qalam. Vətənin bir parçası, ürəyim, arzum, kamım. Yanına tez gəlməyə hələ yoxdur imkanım. Burada payız da düşüb, orada qoru özünü. Bax, özünə yaxşı bax, yerə salma sözümü. Əynindəki o əskər geyimini sevmişəm. Dilimdəki o əskər deyimini sevmişəm. Mən bilirsən, ürəyim dönüb telə. Gözümü yolda qoyma, tez-tez evə zəng elə. Bizdən yaran olma, xidmətini yaxşı çək. Düşmənə zərbə vurub, oğlan onları tək-tək. Məktubumda atanın, bacıların salamı, qonşu qız təbəssümlə salamlayır hamını. Yaxşı, gecə keçir, salamat qal, öpürəm, sərhəddə sayıq dayan. Mən yatmağa gedirəm. Eşq olsun bizim ön həddə torpaqlarımızı qoruyan qəhrəman oğullarımıza. Şəhidlərimizin ruhu şad olsun, qazilərimizə Allah can sağlığı versin. Bütün şəhidlərimizin o torpaq uğrunda qan tökən, bütün şəhidlərimizin analarının əllərindən öpürəm. Onlara elə tərbiyə veriblər və bizim torpaqlarımız artıq işğaldan azad olunubdur. Mən bu yaş Şuşaya getmişdim. Şuşa o qədər gözəl idi ki, mən o yolları keçəndə elə belə keçmədim. Ağlaya-ağlaya keçirdim o yolları. Hər qarış torpaqda şəhid qanı var idi. Mən söz tapa bilmirəm, onları biz şehirə gətirə bilmirik. Nə qədər ömrümüz var, onlardan yazsaq belə yenə də azdır. Eşq olsun bizim şəhidlərimizə, ruhları şad olsun. Sənin oğlun da sağ-salamat gəlsin, qardaş. Gözün aydın olsun, eşq olsun sizə. Bütün əskərlərimizi salamlayıram. Bütün ön xəttə dayanan bütün əskərlərimizi Allah Taala qorusun. Var olun, sağ olun. Təşəkkür eləyirəm. Təşəkkürlər. İndi isə Salyandan oğlan Murad Səmədov, özü yoxdursa, anası rəsmiyə Səmədova gəlir. Alqışlayın. Hər birinizi mən də salamlayıram. Mənim də oğlum birinci qrup fiziki məhdudiyyətli gənclərdən biridir. Mən gördüyüm qədər burada gənclərimiz var. Sizlər də gəncsiniz. Sizlərə uğurlar diləyirəm bu yolda. Onu demək istəyirəm, əskər antası güclü olmalıdır. Mən də 4 oğul böyüdmüşəm, 3-ün yola salmışam, gedib gəlib. Biri də cəsur döyüşçüsüdür. Müharibədə iştirak eləyib və yaralıdır. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Biz fəxr eləyirik oğullarımızla ki, sərhəddə bizləri qoruyurlar. Biz də burada rahatca, indi bir dəqiqə oturmuşuqsa, onların sayəsində oturmuşuq. Hər birinizə uğurlar diləyirəm, sizə uğurlar diləyirəm. Necə deyim, səmimiliyinizə görə var olasınız hər zaman. Uğurlarım. Çox sağ ol, təşəkkür edirəm. Balaca rəssam dostumuz Nərgiz Davudova. Alqışlayın. Gözmuncuğumuz Nərgiz Verdiyeva. Hər kəs salamlayıram.
Gec də olsa xoş gəlmişik hamımız. Natiq müəllimin təxəyyül deyərdim ki, balaca evladıdır. 2 yaşıdır. Biz də ailənin üzvləriyik. Hər birimizə uğurlar arzulayıram. Hər zaman qrupda yəni aktiv olduğum üçün, ürəyimdən gələn xeyir duaları yazdığım üçün mənə bu adı veriblər. Çox sağ olsunlar. Təşəkkür edirəm. Və həqiqətən də bol uğurlar arzulayıram. Hər zaman bundan daha böyük uğurlarımızın olması üçün nələr mümkün deyərək enerjimizi aktiv saxlayıram. Daha böyük uğurlara birlikdə. Təşəkkür edirəm hər şeyə görə. Çox sağ olun, təşəkkür edirəm. Aşıq Nərmin Cəlalzadə. Xoreograf Rasimə Əhmədova. Rəhlə Qasayeva. Təbrik edirəm. Çox sağ olun. Əziyyət çəkmişsiniz. Çox sağ olun. Çox sağ olun. Gəncədən gələn rəssam dostumuz Sabirina Müsəqulova. Gəncədən yardım Salman Əliyev. Bir dəqiqə, Gəncliyə Yardım Fondunun vice-prezidenti Salman Əliyev Əmirxanoğlu. Rəhmətli şair Vaqif Nəcəfzadənin dayısı nəvəsi. İndi hal-hazırda təqaüddəyəm. Deməli, bugünkü gündə mən bağışlayın ki, mikrofonu Vüsalə xanım sizin əlinizdən aldım. Deməli, mən bugünkü gündə sizin sevincinizə şərik olmaq üçün gəlmişəm bura. Sizi ilk növbədə 2 yaşınız. Təxayülün 2 yaşı münasibəti ilə təbrik edirəm. Var olun. Vaxt var idi, mən bu cür gözəl bir insana, bizim Vüsalə xanıma mükafat vermişdim. Neçə illər bundan qabaq. İndi isə həmin şey gəlib həyatda öz yerini tutur. Öz yerini tutur. Onun üçün də mən sizdən bir xahiş edərdim.
Onun üçün də çox belə xahişimi yerə salmayın. Oğul, bir an bunu ver bir an böyük formada. Bu göstersin, ekrana versin. Nobel kamerayla versin ekrana. Vaxt var idi bu güzel hanımın, bu büyük sənətkarın, bak mən qiymət verdim ona. Həqiqətən ki, o hem ressam, hem müğənni, hem həkim, hem de ki fortepiano üzrə bir gözəl sənətkardır. Onun üçün də siz məni təbrik edirsiniz, mən də sizi, sizin təşkilatınızı, sizin Təxayül Aylövüzü, Natiq müəllim, 2 yaş münasibəti ilə təbrik edirəm. Bir dənə də yenə eksprom olaraq bir dənə də yenə bir dənə kadri xahiş edirəm. Onun üçün də onu da eləməsələr. Onun üçün mən mütləq edeyim ki, onun üçün həm də Tarık bəy gələcək bir vaxtı unutmaq üçün. Bir də oğul, nöbət, bunu da bir kadr versin. Bu insan şair Vaqif Nəcəfzadədir. Onun ruhu bugünkü gündə şad olur ki, bu cür Natiq müəllim kimi bir övladı yetişdirib boya başa çatdırıb. Çəkdirin. Mən sizi yormayayım. Ona göre ki eksprom olarak mən də ürək sözünü demeliydim. Bu insanlara bugünkü gündə hətta Natiq müəllimə rəhmətli xalçaçı, rəssam, əməkdar, incəsənət xadimi Azərbaycan Fəxri Lətif Kərimov da qiymət vermişdi. Dəfələrlə Natiq müəllimin sərgilərində iştirak eləmişik. Böyük insanlar, böyük rəssamlar iştirak edib. Hətta burada Əkbər Qoşalı Allah şahididir, Əkbər bəy. Sizin, bir də ki Sayət bəy. Вашим адресом добро пожаловать. Мы очень рады, чтобы вы участвовали в сегодняшнем мероприятии. Благодаря Əkbər тоже çok sağ ol. Əkbər müəllim. İndi buyurun, sizi yordumsa üzr istəyirəm. Çok sağ olun, çok güzel tedbirdi. Bizim musiqiçilərimize, onlar mənim köhnə dostlarımdılar. Bir də foto müxbirlərimizə, jurnalistimizə, sizlərə təşəkkür edirəm. Var olun. Çox təşəkkür edirəm Sultan müəllim. Laçından olan sənətkar Samirə Bayramova. Qazaq şair dostumuz Sayət Kamçışev. Alqışlayın.
Teşekkürler. Səadət Əliyeva. Səma Əmirova. Xoş gördük hər birinizi. Bu günləri mən özümü çox xoşbəxt hesab edirəm ki, mən bu günləri Təxəyyül A qrupuna üzv olmuşam. Natiq müəllim və Vüsali xanım olmağına hər birinizə təşəkkür edirəm. Bugün doğrudan da biz mənəvi bir həyat yaşadıq. Gözəl bir həyat yaşadıq bugün. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Sabirabaddan gələn şair dostumuz Səttar. Xanəndə Təranə Möhsümova. Ülviyə Qarayeva. Seni kalbimde gezdirir her an. Big Eşkimiz görmesin edin hicran. Xalçası rəssam Salə Əsədova. Ki sen bildin senin eşkinle ağladım güldüm, ağladım güldüm. Gülebilmez gülüm bahar sensiz, yüreğim o tutup yanar sensiz.